Şərqi Türkistan davası və Aqsüngək Uyğurlar. Avtori A. Təvfiq. Xitay müstəqəmlikisindən keyinki Şərqi Türkistanın çət əldəki milli müstəqillik davası da yaqınki 10 il içində görünərlik ilgirləşlər boldu. Bununda Xitayning oxirgi mazgilda Sharqiy Turkistonda yurgizgan irg'i qirg'inchilik va yo'lga qo'ygan mustabid tuzumiga qarshi vatan ichidagi aziz xalqimizning fidokorligi bilan vatan sirtidagi Sharqiy Turkiston milliy davosi sepidagi g'olliq tashkilotlar alohida rol o'ynadi. Bu g'alabada Sharqiy Turkistondan hijrat qilib chiqqan ilm ahli, ziyolilar, mujohidlar, iqtisod egilari va mustaqillik fidoilari, shu jumladan muhojir xalqimizning to'pisi intohin zo'r. Bu muhojir qarindoshlar tashkilotlarning faoliyatlariga aktiv qatnashdi. Bar kuchi bilan har xil vositalardan foydalanib, Xitoy zulmini butun dunyoga anglatdi. Mushiqil tirishchanliklarning natijasida Sharqiy Turkistonning yaqinqi zaman mustaqillik tarixida Sharqiy Turkiston davosi xalqaralashdi va milliy mustaqilligimiz uchun dunyo miqyosida nurg'un yangi fursatlar maydonga chiqdi. Mushundoq tarixiy sharoitda Sharqiy Turkiston xalqining texmo faoliyatchan bo'lishi va Sharqiy Turkiston milliy davosi sepidagi g'olliq tashkilotlarining aktivlik bilan rol elib, davo sepidagi barliq kuchlarni safarbar qilib, mustaqillik ishigini barobar etish uchun hamkorlashishi intayin muhim. Bu yo'lda milliy davo sepidagi g'olliq tashkilotlarining o'zaro hamkorlik o'rnatishga tirishayotganligiga guvoh bo'lmoqdimiz. Allah egem hemkarlıklarını Xitay cəllatlarına qaxşatqız zərbidar küşkə aylandırıb bəgüsü. Milli müstəqillik davayımız intayın mühim bir basqışda turuvatqa moşunlaq bir pəyttə, Türkistan bağırdın çıxıb, hər xil ali ilim yurtlarda uzun yıllar boyca ilim təhsil qılğan, əhli ilimlə, dəvətçi vanızla, dollar oyun tip yürgən, qısqısı azraqla qabiliyeti barlanan həmisi öz qabiliyetini cari qıldırıb, qolluq təşkilatlarını texmo küçə etişi, maddi və mənivi cəhətdən həssi quşşı lazım. Nurğun səmimi qabillərimiz bivasta və yaki vasitılıq bolsumu şunda qıldı. Təşkilatlarımız küçəydi və küçəytildi. Davayımız xalqra səviyyəyə götürüldü. Mazkur kishilarning bir qismi ilmiy qobiliyatiga yarasha xalqimizning milliy da'vo engini yuqori ko'tarib, da'vo sepimizning siyosiy strategiyasini to'g'ri ilib minish uchun fikr va tushuncha sohasidagi bo'shliqlarni to'ldirdi. Ba'zilari da'voga moddiy va ma'naviy destek berdi. Davron sammidi. Da'vo sepiga moslashdi va boshqalarni moslashtirishga tirishdi. Bu milliy qahramonlarni Xudoy taolo ko'rdi. Tarix yazıdı, xalqımız hörmət bilən yad edidi. Yaqınqı 1-2 yılının mabeynidə Şərqi Türkistan Milli Müstəqillik davasının xalqırada canlanışı və xalqımızdan müstəqilliki bolğan ümidi və işəncisinin küçüşəyə əgişib, naiti aslandaki bir qısım qabiliyyətlik, qolu qələm tutuduğan hökum kəsküçü, tili şikər, ağzı qaymaq, yançıqı tom atalım siyasiyon, ölüma, ziyali, Alim və sodigərlər dava sepidiki yaxşı niyyətlik bir qısım kişilərini yeniqə elib, icdimai uçur vasitələr arqılıq atalmış uluq şuarlar bilən meydanqı səkrəb, yaxşı niyyət bilən qılınğan bu xil hərəkət, usul və metod cəhətdiki xatalıq tüpəylədən özərə dətalaş payda qılıb, məsələ bilən qılçılık alaqısı bomğan pidayi mücahid xalqımızdı, qanqıraş, təngirqaş patqıqıq etdirdi. Bunun bilanli qanmay, milliy mustaqillik davoyimizdan g'olliq tashkilot va rahbarlarni qarlaydigan bosqichlargacha yetib bordi. Bu ta'talashlarning orasida Aqsüngek Uyg'ur degan so'zmi paydo bo'ldi. Ba'zilarning bu atalg'ining tarixiy orqa ko'rinishiga bek diqqat qilmasdan, biz Aqsüngek, Aqsüngek demak ziyoli demak degandek so'zlarni tuyg'andek bo'ldim. Halbuki hamla yaqni moshindaq dabdabilik sözlərinin hayacini və ulağa çilinivatqan çavaqla qaplab ketgən hazırqı şəraitda Aqsüngek demək ziyali demək mu deyən sualmi soraşının nurğullarımızdan çolisi təqmidi. Kiləyloq Aqsüngek atalğısının bizgə eriq, tarix, din və mədniyyət cəhətdə ən yıqın bolğan Türkiyə türüklərdə qandaq uqqun verdiqanlıqı məsilsigə.
Türkiye'de beyaz ak Türkler deydiğen bir ibare bu. Bu ibare köpünce hallada Türk halkı arasında özünü başkalarının üstün körüdüğün, başka medeniyetinin kuşuğunu yetişken, bir az kitap varaklıgan, kolu kalem tutarlaydıgan işleri cahide, ticaretçi, yançıgı tüm, öz halkını nadan ve tüven körüdüğün, halka yan köz bilen karaydıgan, herkandak şaraitte özüge mağıdıgan yol taparlaydıgan, dümmüsü yerge tegmeydıgan, yerge taşılsa her daim tört put bilen düşüdüğün, tayyarga hayyar, devletine astıratın idare kılıç koydu ki, aslandaki tekabür abidisi Türkiye'likler için işiltilidu. Beyaz Türkler ibarisi asaslığı Şalgut. Bir kısım garipnin mektəblərdə təlim tərbiyə ağan, dinni və milli alaylıqı aciz, garip məstanisi, Osmanlı İmparatorluğunu yıqtış üçün hər xil bahanə səbəblərini ilgiri sürüb, garipləşiş pikirini yaqılab kəgən kişilər bulub, bulanın alaylıqı növd kəgəndə dindarlıq, növd kəgəndə millətçilik və vətənpərvərlik bayrağını igiz kötürüb, hər xil tonğa uğrunub, garipni kökü kötürüb, boldi digücə, ərəb və başqa musulmanlarını təvən körsüdüğən hikaye və səbsətlərini oydurub, musulmanların birlikini buzuş. Qarib dünyasındaki siyasi özgürüşlərini ülge qılıb körsüdüb, Xristiyan qarib dünyasının közüge mıxkəbi qadılıb turğan Osmanlı xəlifiliğini yox qılış idi. Sultan II. Abdülhamid Xan bulanın musulman Türk milleti və dövlətəgə qarşı yaman niyyətlik bir qorubba kişilə işgəliyini tunub yetkəndin ki, bulanı buzğunçi dəb pərman çıxağaydı. Bu buzğunçilə həqiqətdən mu, qaribdən yardımı bilən digin nəqildi və 3 qıtəgə hükümrallıq qığan 600 yıllıq Osmanlı Türk İmparatorluğunu tarix bitədən yox qıldı. 900 yıl boyunca Türklerge vətən, musulmanlığa paytax boğan Anadolu Türkiyəsi zemininin mu Türklerinin qoldan çıxırıb, Xristiyanlarının qoluğu ötküzü pəkli qılqağa idi. Xristiyanlar bu zeminini özərə bülüşəmədi. İslam bilən bir gəvdilişib getkən imanlıq Türk xalqının işğalçılığa qarşı mürni mürgi tərəb uruş qilişi və Yıraqladiki musulman qeyrindaşlarının yardımı bilən müqaddəs Türk İslam zimini musulman Türklərinin qoluda saxlınıb qaldı. Beyaz Türklər Osmanlı İmperiyasını diktator hakimiyyət, padişahlarını diktator sultanla dəb atadı. Hatta garipliklər Sultan II. Abdülhamid Xanğa Qızıl Sultan desə, ulamı bununğa əgişib, özünün padişahı və barlıq aciz musulman millətlərinin himayətçisi boğan 30 il boyunca garip və ruslara qarşı öz aldığa mücadilə qığan, hatta garipliklər mu siyasi parasitigə hayran qalğan mücahid Sultan II. Abdülhamid Xanı Qızıl Sultan diktator dəb atadı. Əbsus ki, Osmanlı İmparatorluğudaki yuqarı mərtəbəlik hərbi əməldarla, münəvvər alımla, ziyalıla, millətçi və dindarla, qısqısı, nurğun səmimi kişilə, bəyaz türklərinin şirin söz və yalğan vədlərə aldandı. Ulağı əgişib, xarib həpilişib təxtin çürəməgən sultanı təxtin çürdü. Xarib öyrəyəməgən səltənətlik Osmanlı İmperiyasını ula ağdırıb təşildi. İşlər tizginədən çıxıb getkəndə qılğan püşaymanın paytısı bulmadı. Barni ıslah qilish, yoxni bərpa qilish asan. Türklərdə körkəm Süleymaniyə camiəsini vəyran qilish üçün iki saranğa bazğan bəsən bir qança kündülə tüptüz qılıb tələydi. Amma bir Süleymaniyə camiəsini sülüş üçün bir qanuni Sultan Süleymanğa və mimarğa ehtiyac bar deyilən bir söz bar. Parçalanğan bu imperiyadan 60-ga yaqin dövlət otırğı çıxdı. Bir əsrin qarısı görüngən bolsa-mı, Osmanlıdan ayrılıb çıxan məzkur dövlətlərin aramı cayığı düşmədi. Kütkənləri təltüküs hasıl bolmadı. Bolmadılar əməz, bir-bir bilən düşmənləşib, çoğun küşlərinin sızıqıdan çıxanmaydıqan beqindi əlləgə aylandı. Aqsöngəklər üçün ilib etqanda işlər nəyidi yaxşı gedib baraddı. Çünki ula Osmanlı dövlətini ağdırıb, dövlət aparatlarda tövən dərəclik bolsumu mənsəblərini tutalıdı. Qandaqlı bolmuşsun, iş muqumlaşqan, yançıqları tompayğa idi.
Әмділікті шу Анадолының сәмімі мұсылман қары сүңекліре әқлі ұшыны жығып, ұла немедесі ләппәйдәп баш егіп, көрсәтмілерден чықмыса, сиясетке арлашмай, ақ сүңекліге падычылы қылып, ұланы көш, яқ, сүт білән тәмілісі күпай еді. Чүнкі чоң кішілі білән әпілішінен қылчылық пайдысы ек еді. Қарып дүниесі аллақачан мәнзілге етіп болған болып, халыса башқыланы бір қошық суға қары қылышқа қадыр еді. Қары сөңекілі болса, әйтіқады, милли қымет қарышы, бәтіні, ізет абройы, ғоруры вә вижданы үшін күрәш қылыды. Вақ саат кейгенде, әйтіқады вә қымет қарыш үшін әмі нәрсіні пида қылыды. Пайды зиянны ойлайдыю, тәслімиетчі мақұлжанладың болмайды. Әмі ғалбінің пұрық кәйген аман ақ сүңеклі төт пұтлынып мейданлағы сәкіріп түшуді. Чүнкі ұланың ғұрур вән вижданы мәмбәт үстіге құрылған болуды. Бәяз түріклі ибарысының түріклік білін алақысы үйіқ болып, түріклігі қаз хадыс әмі әміз. Мәйлі әрәп, мәйлі хинди, мәйлі негір болсын, әрқандақ милләті чоқым ақ сүңеклі болуды. Қысқысы ақ сүңеклік бір зекниет мәсілсі. Идея аң мәсілсі, түшенчі мәсілсі. Ақ сүңеклік шәқси мәнпәт үшін милли мәнпәтні құрбан қылыш, сияси әқылсізлік, ирақни көрәмәслік, аңсызлық, пайды зиянны мөлчәлеемәслік, ішқалчыға яндаяқ болуш, кебірге құл болуш демектір. Башқы милләтләрдә бу типтәге инсанлар көп болсымы, уйғырлар арасында аталмыш ақ уйғырлар асасан юк диярлек. Чөнки уйғырлар узынгы созылган тарихи мусапе жарыянында бирле мустакемликчи ялмавыз Хытайдан ибарат düşмәнне тоныды. Шу вәҗидән уйғырлар Хытайларны әшәдде өч көрүде. Хытайларны кафир, мәйнәт, ничис деп карайды. Бесимдән куркып Хытайлар белән вакытлык билде олтырып кылган булсымы, фурсат тапкан һаман үзләренең уларны яхшы күрмәйдиганлыгын хис кылгызды. Уйғыр милләте нәһайәтте исел, әң милләтче, әң диндар милләт. Ирак йортларга берип, һәр хил али илм йортларда китап варахлыган, сиях ялган, дәвәтче, ваниз, доллар ойнытып йөргән кишләребез әнә шу исел уйғыр милләтенең әвлатларыдыр. Яқындан буян бәзи кишләребезнең интернеттен ибарат мәвһум дөньяда милли мустақиллык тавайымызны чөр дигән халда бер динла оттырга чыгып, аламны малам кылып атыдган дәбдәбилек сүзләр белән халкыбыз ва дәвадашларыбыз арасында җәнги җидел пайда кылышның пәрдә аркасында яман гаразлар ба дип кармаймын. Улар бер булса мәсьәләне адди чаглап калган. Бір болса, дәва сіпідекі ғолық кішіләні қабілетсіз деп қарап, өзідекі ұнван мә қабілет білін, ұладымы чоң ішіләні қылығыдығалықыға ішініп қаған болышы мүмкін. Әмі милли мұстақылық даваймыз үстел әтрапыды олтырып, қағаз қалан білін, яки экран алдыда үмітвар нұтықланы сөзеш білінла, әл болыдыған ұндақ адды ішемес. Дәва әмілі мейданға түшіп, дүшменге қаршы әлем білән жәң, милләт білән һәр вақыт һәм хал болыдыған, сияси мейданда қабілетіні намайын қылыдыған, тоғры идея вә әқіл білән тоқтыма еңі пұрсәтләні іздейдіған, кеч күндіз барлығыны беғышташ білән әмәлге ашыдыған, нахайты көп қырлық, көп қатламлық бір іш. Бәзі әқыллық, иқтидарлық, ифтихарланышқа лайық затларымыздың, халқымыздың кішкене алқы садаларын көріп, құдыны йоқтып қойышы, өзіне тұтанмай, мәлілік кесіліге кіріптар болышы, хақиқаттамы халқымыздың шор пешанлығы боз керек. Әсілді инсан білген сірі кәмтер, соғаққан, әстайдыл, жирақны көрер болуды. Ишланы есиятқа тайынып әмәз, әқылны маяк, тәжірбіні таянч қылып іліп маңыды. Дөньяда хәзергече зур хәлбеләне қолыг келтүргән нургын тәвәккүлчеләрнең җасаратлык инсанларның атрапыда билимле кабилиятле танышманлар булып кергән. Буныңдан кем мо шундый булды. Әмма бездәки кабилиятлекләрнең халыклык пәйтләрдә бер динла кулак чыгырып кылыш мәсәлсе милли мустакыллык дәвайымызның таләйсезлегедер. Билимле кешенең иң гәвдәлек алайлыгы аның кемтәрлеге. Өзің білмейдіғанларының мұ барлықыны білешідір.
Pəzilətlik mötəvər zatlarının artıqçılığı, isil əxlaqı, hər qandaq kişiyə yaratqıcı zatının bir qolu, bəndisi də bilib, onunqa hörmət nəziri bilən qarışıdır. Yolbaşçılarının, rəhbərlərinin ən güzəl xısılti, xizmət qılğalarını təqdirləş, hörmətləş, qabiliyyətliklərə fürsət yaratıb veriş, özünün burunqi qəhrəmanlarını hörmət bilən tilgə iliş, ətrafıdakı kişilərə mənvi ozuq beğişləşdir. Milli müstəqillik davayımızğa qədəm basqan hər bir davadışımızın birinci qaydısı siyasi əxlaq və xalqımızın maddi və mənəvi qiymət qarışığı hörmət qilish bolışı kerek. İlğar fikir qiymətlik ideyalarını oturu qoyğanda yaqısının astığı yoşurulğan bigizlərini xalq içində hörmətki sazavar zatlarğa sancıvilishqa, darqmılaş xarakterlik sözlər arqılıq ulağa hücum qilishqa urunuş birleşişinin əməz yıraqlışının pilsisiga ot tutaşdırdı. Xalqın hərgizmə özügə əynək ravaqda oltırvelib, baha beridğan siyasetçi və dəvagarlarının arqısıqa əgəşməydiğanlıqı pakit tələb qılmaydıqan həqiqətdir. Bəzi yeni dəvagarlarımızdan millətnin etiqat və qimmət qarışıqa yəngil təklik bilə muamili qılıb, müstəqillik üçün xristiyan bol desə xristiyan bolumən deyəndə gəp sözləri, bəzilərinin qəribliklə yaxdırmısa kök bayraqını özgərtimiz, dövlət namını özgərtimiz deyişləri, bəzilərinin milli müstəqillik dəva sepidə yıllarca səmimi xizmət qılıvatqan kişiləni ərəb, Ordu tillıqla və minkoxanla dəb kəmsdib məsqır arlaş təkəbüranı ibadilə bilən bölgünçi mahiyyətli söz ibarlarını işiltişi qançilik və himilik xətərlik bolsa, bir qısım dindar mötüvərlərinin ulanı qollab qüvvətlişi, ulağa yantayaq bolışı şunçilik xətərlik və vəhimilik bulub, həqiqətdən mu adəmini oyğı sanmaqda, əndişigə mubtula qınmaqda və hər xil suallarını payda qınmaqda. Uzun müddətli Xitay asarəti xalqımızı siyasi andın əğir dərəcədə məhrum qıldı. Müstəqillik təşnalığı həddindən ziyadə güclü boğaşqa xalqımızın müstəqilliknin məsini anlısımı intayın hayacılanıb getişi naiti normal bir hadisi bulub siyasi an tüvəlliyi səbəbidən kim po assa, kim ümit var şuarlarını dəbdəbilik uslubla bilən caranlıq şəkildə oturuq qoysa onun arqısına kirib getidu. Çünki konkret hərəkət müəyyən bədəl tələb qılmaydığan çağırıqla hər daim yıqımlıq anlındı. Vaqtlıq köpük əgəş kişiləri köp oludu. Bunda kişilər hər vaqt uluqvar şuarla bilən özünü bəzləb, vicdanını rahatlətib, puxadın çıxıb alıdı. Amma rəsmi hərəkət planı ya ki konkret icraatlığa kəygəndə köpüncisi şeytan sundikidək poxub getudu. Bolğuluq yana təşnalıqını qandırış koyduki səmimi xalqımızga və davağı boludu. Bir məzgil onun arqısını məngib qarsa, bir iş yoxluğunu körgən xalq ya ümitsizlənib, həmmə təşkilat, rəhbər və ziyalıladın batnaydı. Ya ki, onun da mı bəkrək, səkrəb poni çağlamay atıdığan yana birilərinin arqısına əyiş mağıdı. Əbsos ki, yəqinqi zaman milli müstəqillik dava tariximizdə bundaq işlərinin misalları samandak köp. Xalqımızmı müşxil, psixik əhvalığa künüb qaldı. Bulub mu, yıqındaki damollam, bamollam, uzaqdaki mollam, damollam misali, kim ümit və hissiyatqı xitab qılsa, kim işgəlligini, onun tiyi təktini sürüşdü qılmasın, payda ziyanı oylaşmasın onunla əgişib, uzun yıllar boyunca birlikdə, bir səbdə xizmət qılğalarını taşlı tıbbamaqda. Yaqınki hər şiki cümhuriyyətinin quruluş basqıçdaki müstəqillik tariximizni varaqlasaq, əsli nəslini bilməyən uçtumtut oturuq çıqqan uluqlarının davayımızda qandaq pacə palakətləgi tocar qılğanlıqdan ibarət açıq həqiqətini körüb yitələyimiz. Növətdə bəzlə vətəndən varançurun siyasətlə bilən valaqquluq müstəqil bulub qilişini arzu qilişmaqda. İşlə ondaq bulmaydı. Bir dövlətin müstəqilliyi gəp bilən, davran siliş bilən həl buladığan, qan tərsiz qoluq kilidğan iş boğan bolsa, bu iş bugünün bizlərə eşib qanmıqan, burunqıla allaqacan həl qılıb boğan buladdi. Müstəqillik işi bir millətni və o millətnin zeminini qutuldurışını ibarət ən çox və müşəqqətlik işdir. Bəlkə insan əvladının bu dünyada qılalaydıqan ən çox və ən uluq var işi müstəqil dövlət və çox dövlət quruş bolsa kerek.
Mustaqillik ishi ortaq aql, siyasiy ong, kollektiv harakat, kuchlik shaxsiyat, samimiy jangchi, mujohid, iqtisodiy orqitirak, hammadan muhimi tavranmas iymon va kuchlik iroda talab qiladigan ishdir. Bu oddiy aql bilan manmanlik va shuhratparastlik bilan hissiyotchan va ongsizlarcha harakat qilish bilan aslo mumkin bo'lmaydi. Allah Ta'ala her zaman möcize yaratışkı kadir. Ama Allah Ta'ala'nın insan pekat özünün işliğe işinin neticesini gördü. Onun kılgan işi kelgüsüde körülüdü ayet kerimizden hükümete kazası ve Peygamberimizden iş izleri, vatanımızdan işgal kılınışı ve her işki cumhuriyetimizin kuruluşundaki tecrübele bizge sebep kılmay ve bedel tölümey durup müstakillikimizden kolay bulmaydığını körsüp verdi. Bolupmu Xitoydan ibarat surlik kabi bir millat va eng fashist bir hokimiyatdan qutulish uchun texmo ko'p tadbir va birlikka ehtiyojimiz bordir. Alloh egam mustaqillik da'vo sabimizni texmo mustahkam, olim ziyolilarimizni texmo parasatlik, boylarimizni texmo sexi, rahbarlarimizni bag'ri keng va dono bo'lishga, xalqimizni haq va haqiqat sifatida tavranmay turishga nasib qilsin. Mustaqillik bizga yar bo'lsin.